Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğanın tapşırığına əsasən Naxçıvan Dilucu sərhəd məntəqəsində Türkiyə tərəfindən tətbiq olunan məhdudiyyətlər aradan qaldırılıb və məntəqə artıq adi qaydada fəaliyyətini davam etdirir. Azərbaycanda koronavirus infeksiyasının aşkarlanmamasına baxmayaraq, Türkiyənin Naxçıvan Dilucu sərhəd məntəqəsini əvvəlcədən hər hansı bir müzakirə aparılmadan və xəbərdarlıq edilmədən bağlaması Azərbaycan ictimaiyyəti tərəfindən təəccüb və narahatlıqla qarşılanmışdı. Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğanın Azərbaycana fevralın 25-də gözlənilən səfərə rəfəsində coğrafi baxımdan həssas bölgədə yerləşən Naxçıvanla sərhədin bağlanmasına dair qərarın verilməsi birmənalı qiymətləndirilmirdi. Azərbaycan ictimaiyyəti həm də Türkiyə prezidentinin ölkəmizə səfəri zamanı digər məsələlərlə yanaşı sərhədin bağlanmasının da yüksək səviyyədə müzakirə olunacağını və anlaşılmazlığın aradan qaldırılacağını gözləyirdi. Türkiyə prezidentinin ölkəmizə səfəri zamanı keçirilən Azərbaycan-Türkiyə yüksək səviyyəli strateji əməkdaşlıq şurasının 8-ci iclasında Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbovun da iştirak etməsi və onun prezident İlham Əliyevin bilavasitə yanında oturması da diqqətdən yayınmadı. Ehtimal etmək olar ki, Vasif Talıbov xüsusi olaraq görüşə dəvət olunmuşdu. Bütün bunlar onu deməyə əsas verir ki, Naxçıvan Dilucu sərhəd məntəqəsi ilə bağlı yaranmış problemin aradan qaldırılması Azərbaycan prezidentinin xüsusi diqqətində olub, məsələ ən yüksək səviyyədə qaldırılıb və müzakirə edilib. Naxçıvanın Türkiyə ilə sərhədin açılması da məhz bunun nəticəsi kimi qiymətləndirilir. Dövlət Sərhəd Xidmətinin yaydığı məlumata görə fevralın 25-də Azərbaycan Respublikasının prezidenti İlham Əliyev ilə Türkiyə Respublikasının prezidenti Rəcəb Tayyib Ərdoğanın arasında keçirilmiş görüşdə Türkiyədən Azərbaycanın Naxçıvan Muxtar Respublikası istiqamətində yük nəqliyyat vasitələrinin və vətəndaşların hərəkətində yaranan məhdudiyyətlər müzakirə edilib. Mövcud vəziyyətlə bağlı Azərbaycan prezidenti İlham Əliyev tərəfindən Rəcəb Tayyib Ərdoğan qarşısında məsələ qaldırılıb. Ərdoğan Türkiyənin Dilucu buraxılış məntəqəsindən yük nəqliyyat vasitələrinin Azərbaycanın Naxçıvan Muxtar Respublikasına sədarət dövlət sərhəd buraxılış məntəqəsindən buraxılmalarına dair Türkiyənin aidiyyəti dövlət orqanlarının rəhbərlərinə göstəriş verib. Fevralın 26-sında saat 15:10 radələrindən etibarən yük nəqliyyat vasitələrinin buraxılışı bərpa edilib.